merhamet ve rahmet sahibi olan Allah'ın adıyla. Mən İmamzadə Ziyarətgahı adından Gəncə şəhər və region din xadimi kimi bütün vətənpərvər insanlarımıza, qardaşlarımıza, analarımıza və bacılarımıza, şəhər insanlarına müraciət edərək onlardan rica eləyirəm ki, bu günlər ağır günlərdir. 5 il bundan öncə vətənimin qəhrəman evlatları vətən müdafiəsinə ayağa qalxaraq vətənimizin azadlıq, istiqlaliyyət, müstəqilliyi uğrunda qeyrət, namus, şərəf davasında 30 illik erməni işğalına son qoymaq uğrunda canlarını vətənə fəda etdilər. Şəhid oldular, yaralandılar, qazi oldular. Cəbhələrə gedərək vətənin müdafiəsində iştirak etdilər. Nəticə etibarında valideynlər stres keçirdilər. Mən bugün hər bir insanımıza müraciətlə deyirəm ki, bu ağır günlərdə şəhidlər xiyabanını yad edin, şəhidlərimizi yad edin, şəhid ailələrini yad edin, şəhid ata və analarının qəlbinə təskinlik verin, şəhid balalarının yanında olun, qazilərin yanında olun. Bu sizin həm vətəndaş borcunuz, həm dini borcunuzdur. Çünki vətən müdafiəsi imandandır. Çünki qazilik imandandır, qeyrətdəndir, şərəfdəndir, ləyaqətdəndir. Bugün bu qeyrət, şərəf, ləyaqət qazilərinin, bu qeyrət, şərəf, ləyaqət şəhidlərinin, vətən şəhidlərinin yanında olmaq, onların əzizlərinə, yaxınlarına təskinlik vermək, özü həm Allaha, həm vətənə xidmətdir. Allaha and verirəm qüdrət və izzətinə, Xudavənd-i Kərim Allah dövlətimizə qüdrət, ordumuza rəşadət kəramət eləsin. Xalqımıza ruzi bərəkət, şəhidlərimizə rəhmət, qazilərimizə şəfaət əta eləsin. Allah Ali Baş Komandanımız, ucaqamətli, qeyrətli, şərəfli, ləyaqətli prezidentimiz İlham Heydəroğlunu sağ və səlamət eləsin. Allah dövlətimizin ordusuna rəşadət versin. Bu dövlətin yaradıcısı, bu azadlığımızın, istiqlaliyyətimizin, parlaqlığımızın yaradıcısı olan üç rəhli bayrağımızın qaldıran, Azərbaycan adında dünya xəritəsinə dövlət hədiyyə eləyib qoyub gedən Ulu Öndər Heydər Əliyevin ruhunu şad eləsin. Allah cümlə ölənlərinizə rəhmət eləsin. Əssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.